Allahım, həmdin təkcə sənə məxsusiyyət naminə səndən diləyirik. Səndən başqa ibadətlay haqq məbud yoxdur. Tək sən, heç bir şərikin yoxdur. Lütufkar və səxavətlisən, ey səmaların və yerin yaradıcısı, ey cəlal, əzəmət və kəramət sahibi, ey əbədi və əzəli olan, səndən rəhmət və mərhəmətini diləyirik. Ya Quddus, ən müqəddəs, təmiz, bütün nöqsan və qüsurlardan münəzzəh olan, hər hansı bir nöqsanı qəbul etməyən yenə də sənsən, ya Quddus deyərək qapına gəldik. Boş çevirmə əllərimizi. Səndən itayət və ibadət altında keçinə həyat tərzi, düzgün ölüm, rüsva edici və biyabuç olmayan qayıdış yeri istəyirik. Ey Rəbbimiz, bizlər Ramazanla vidalaşma əsnasındayıq. Ramazanla vidalaşırıq, səninlə vidalaşmırıq, ibadətlərlə vidalaşmırıq. Sən bizlər Ramazan çıxanda ibadətlərlə, gözəl əməllərlə vidalaşanlardan eyləmə. Acizanı şəkildə sənə dualar edirik, həm kövrəlir, həm də sevinirik. Səninlə qovuşmağı sevənlərdənik, sənin sevgini, razılığını qazanlardan eylə bizləri, ibadətlərə davamlı olanlardan eylə bizləri, ey Rəbbimiz, uca ilahımız, dinləyicilərimiz etdiyimiz bu, bütün bu dualar üçün çox darıxacağıq. Sən bizlərə yenidən birgə dualar etməyi nəsib eylə. Ramazan ayından kövrələrək ayrılırıq. Bu ayı çox sevdik. Bu ay sənin sevgini qazanmaq üçün bizlərə vəsilə oldu. Bizləri bağışla, oruclarımızı qəbul eylə, neçə-neçə belə Ramazanlar yaşamağı bizlərə nəsib eylə, bizləri qoru. Ramazandan sonra günahları ilə şeytanın əsiri olanlardan eyləmə bizləri. Ailəmizi, övladlarımızı qoru. Övladı olmayanlara gözlərinin nuru olacaq övladlar nəsib eylə. Xəstələrimizə şəfa ver, dünyasını dəyişmiş bacı qardaşlarımızın, atanalarımızın, yaxınlarımızın yerini cənnət eylə, qəbirlərini nurla doldur. Ramazan ayında qıldığımız namazlar dünya və axirət üçün bizlərə nur olsun. İlahımız, dinləyicilərimizə bərabər dualar edirik. Sən bizim dualarımızı qəbul eylə, bizləri sevindir. Həmişə sənin qoruman və inayətin altında olan bəndələrindən eylə bizləri. Dünya həyatını tərk edəcək son günümüzə kimi sən bizlərin dostumuz ol, yaxınımız ol, həmişə köməyimizdə ol. Dünya sıxıntılarından qoru bizləri. Sən bizim qəlblərimizə rahatlıq ver. Dünya həyatını rahatlaşdır bizlər üçün. Sənin razılığını qazanaraq sənə qovuşanlardan eylə bizləri. Biz sənə təvəkkül etdik, sənə arxalandıq, sənə dayandıq. Sənə inanaraq əllərimizi qaldırıb sənə dualar edirik. İnanırıq ki, sənə qalxan əlləri boş çevirməzsən. Ruzumuzu bol eylə. Evlərimizdən rəhmət, bərəkət, fəzlətini əksik eyləmə. Bizi ruzləndirə qənaətləndir və onu bərəkətli ilə hər bir itirdiyimizin əvəzinə daha da xeyirlisini nəsib eylə bizlərə. Səndən tərəddüdsüz iman, tükənməz nemət və əbədi cənnətin ən yüksək qatında Məhəmmədin sallallahu aleyhi və səlləmin yanında olmağı diləyirik. Ya Nasir, ya Həlim, ən gözəl dost sənsən, ən gözəl yoldaş sənsən, lütfünü, mərhəmətini, sevgini, nurunu, bol ruzunu əsirgəmə biz aciz bəndələrindən. Səndən diləklərin, duaların, savabların ən xeyirlisini diləyirik. Ey Rəbbimiz, evlənmək istəyən gənclərimizə yardım eylə. Evliliklərini rahatlaşdır. Ya Hafiz, ya Nasir, ya Musta'an, sən bizim bu gözəl vətənimizi qoru. Düşmənlərimizin məkir və hilələrindən qoru. Sən bizim dövlətçiliyimizi güclə ilə qoru, ölkəmizə bəxş etdiyin nemətlərini artır, əminamanlığı, sabitliyimizi daimi elə, ölkəmizə bəxş etdiyin müstəqilliyimizi daimi elə. Ya Rəhim, ya Qafur, həqiqətən günahlarla biz özümüzə çox zülm etmişik, günahları isə bağışlayan yalnız sənsən, dərgahındakı bir məğfirətinlə bizləri bağışla, bizlərə rəhm elə, həqiqətən sən bağışlayansan, sən rəhm edənsən. Ey Rəbbimiz, bu gözəl günlərdə ya Əkrəmül Əkrəmən deyərək sənə dua edirik. Ən kəramətli, kərəm sahiblərinin ən üstünü sənsən. Nemətlərini bol verir aciz bəndlərin olan bizlərə. Səxavət qapılarını aç üzümüzə. Sən ki Əkrəmül Əkrəminsən. Ya Allah, sən ilahımız. Dönüşümüz də sənədir. Gün gələcək ki, sənin hüzuruna dönəcək. Ya Allah deyərək qapına gəldik. Dualarımızı qəbul eylə, ya Təvvab, tövbələri qəbul edən yenə də sənsən, səndən başqa ilahımız yox ki, sən tövbələrimizi qəbul etməsən, kim qəbul edər?
tövbələrimizi qəbul elə. Ya Cabbar, ulu və uca sənsən, zəifləri düşükləri vəziyyətdən qurtaran, məzumların ahına yetişən, qırılmış qəribləri düzəldən, yoxsulları zənginləşdirən, çətinlikdə olana hər çətinliyi asanlaşdıran, müsibətə uğrayana güc və qüvvət verən yenə də sənsən, ucalına boyun əyənlərin qəliblərinə mutluluq və sevinc verən yenə də sənsən, bütün varlıqlar sənə boyun əymişdir. Ya Cabbaru səməvəti vəl ar deyərək qapılarına gəldik, ey göylərin və yerlərin sahibi, mütləq hökmran. Bütün sıxıntılarımızı aradan qaldır, sənə gəldik, çünki yerlərin və göylərin bütün məxluqatın sahibi sənsən. Bizlər də aciz bəndlərinin sənin ucalığına boyun əyirik, dualar edirik, dualarımızı qəbul eylə. Ya Həsib, heç nəyi nəzərdən qaçırmayan, haqq hesab tələb edən, qullarını hesaba çəkən, sorğu-sual edən yenə də sənsən, hər bir xeyri səndən umur. Rəhmətinlə bəla və müsibətləri dəf edən yenə də sənsən, hesaba çəkən sənsən, şahid olan yenə də sənsən, axirətdə hesabımızı yüngül elə, bizləri bağışla. Ya Həlim, xoşrəftar, bəndlərinə qarşı səbirli və təmkinli olan sənsən, bəndlərin günah etdikdə günahları bağışlayan, cəzalandırmağa tələsməyən yenə də sənsən, sən nə ucasan ey Rəbbimiz. Günahlar etdiyimizə bizləri bağışlayırsan, günahlarımızı örtürsən, ya Həlim deyərək qapına gəldik, dualar edirik. Ya Həmid, tərifə layiq olan sənsən, sənə həmd-i sənal olsun, ya Rəhmən, rəhimli sənsən, ya Rəhim, mərhəmətli olan yenə də sənsən, mərhəmətin hər şey ehtiva etmişdir, rəhmət, bərəkət və fəzlət qapılarını üzümüzə açıq eylə. Ya Səmi, hər şey eşidən sənsən, bizim acizanə etdiyimiz dualarımızı eşidirsən, dualarımıza cavab ver, dualarımızı qəbul eylə, bizləri müstəcəb duaları olanlardan eylə, duaları qəbul edənlərdən eylə. Amin. Ey Rəbbimiz, ya Səməd deyərək qapına gəldik, heç kəsə və heç nəyə möhtac deyilsən, hamı sənə möhtacdır, sən əzəli və əbədisən, güc və qüvvətli sonsuz, hər şeyi bilən yenə də sənsən, sənə möhtac olduğumuz, anladığımız və inandığımız üçün sənə gəldik, sən bütün işlərimizi səhmana sal, ya Səməd deyərək qapına gəldik, ya Əziz, güclü, izzətli, möhtərəm, qüvvətli, heç vaxt yenilməyən, üstün, uca, şərəf sahibi yenə də sənsən. Ya Əziz deyərək qapına gəldik, ya Azim, əzəmətli, ən uca və ən böyük, əzəmətli olan yenə də sənsən, bütün kainat sənin əzəmətinə boyun əymişdir, biz aciz bəndlərin də sənə səcdələr edirik, sənə dualar edirik, sənin əzəmətin önündə boyun əyirik, acizliyimizi etiraf edirik, sən bizlərin dualarımızı qəbul elə, bizə gözəl neçə-neçə Ramazanlar yaşamağı nəsib elə, ya Afu, bağışlayan sənsən, əff edənsən, əff etməyi sevənsən, bizləri bağışla. Ya Fəttah, rifah verən, öz bəndələr üçün xeyir verən, qapılar, rəhmət qapılarını, ruzi qapılarını açan sənsən, işləri asanlaşdıran sənsən, haqqı görmələr üçün qəriblərini və gözlərini açan yenə də sənsən, aç bizlər rəhmət qapılarını, ruzi qapılarını. Sənin aça bilmədiyin qapı yoxdur, ya Qadir, ya Muqtədir, güc sahibi sənsən. Bizlər sənə qarşı gözəl zəndəyik, dualarımızı qəbul etməyə qadir olan yalnız sənsən, sənin güc və qüdrətinlə qüdrətin heç bir qüsuru yoxdur. Ya Qadir deyərək qapına gəldik, ya Qahhar, məğlub edən, mülkün, güc və qüvvətin yüksəkliyin sənə aiddir, Qahhar olan sənsən, səndən başqa hər şey məğlub və acizdir, bütün varlıqlar sənin diləmən və hökmün altındadır, sənin qapına gəldik, Qahhar deyərək. Aç bizlərə rəhmət qapılarını, ya qarib, bəndlərinə yaxın olan yenə də sənsən. Sən mübarək kitabında bizlərə bildirdin ki, sən bəndlərinə yaxınsan və dua edənin duasını qəbul edərsən, bax budur, biz də sənin kitabına iman gətirənlərdən olduğumuz üçün əllərimizi qaldırıb sənə dualar edirik. Sən bizlərin dualarımızı qəbul eylə, sən bizləri sevindir, ya qaviyyu, ya əziz. Bizi salamat yollara yönəlt, zülmətdən nura çıxart, bizi zahiri və batini günahlardan uzaq eylə, eşitdiklərimizdə, gördüklərimizdə, ürəklərimizdə, zövcələrimizdə, övadlarımızda bizə xeyir bərəkət ver, tövbələrimizi qəbul eylə, həqiqətən sən tövbələri qəbul edənsən, sən rəhm edənsən, bizi nemətlərinə şükr edən, bu nemətlərlə sənə həmd-i sənə oxuyan, onları qəbul edən kəslər eylə, bizə olan nemətlərini başa çatdır. Səni zikr etmək, sənə şükr etmək, sənə layiqincə ibadət etmək üçün bizə yardım eylə. Sadəcə Ramazan müsəlmanı olmayaq, Ramazandan sonra da bu gözəl əməllərimizə davam edək. Bizi nəfsimizin şərindən qoru, ən doğru işlərimizə bizi qətiyyətli eylə, gizində və aşkarda, səhvən və qəsdən
Həmçinin bilərəkdən və bilməyərəkdən etdiyimiz bütün günahlarımızı bağışla, bizi bağışla, bizi doğru yola yönəl, bizə ruzi və can sağlığı bəxş eylə. Sənin mərhəmmətin layiq olan əməllər sahib olmağımızı, məğfirət qapılarının açılmasını, hər bir günahdan uzaq olmağı, hər bir xeyirxah işdən pay əldə etməyi, cənnətinə nail olmağı və cəhənnəm atəşindən qurtuluş diləyirik. Səndən fəzilətin və rəhmətini istəyirik. Həqiqətən onların sahibi yalnız sənsən. Ölüm ayağındaykən şeytanın bizi aldatmasından sənə sığınırıq. Bol ruzunu ixtiyar çağlarımızda ver bizlərə. Xəstələrimizə şəfa ver. Dünyasını dəyişən bacı qardaşlarımızın yerini cənnət eylə. Bağışla onları. Ey Rəbbimiz, bizə yaxşılan nemətlərini artır, əksitmə. Bizə hörmət eylə. Bizi məhrum etmə. Bizə nemətlərini bəxş eylə. Bizi razı sal. Bizdən razı qal. Ey Rəbbimiz, dinləyicilərimizlə bərabər cənnətdə Məhəmməd Peyğəmbərimiz s.ə.v-in yanında olanlardan eylə bizləri. Ey Rəbbimiz, dualarımızı qəbul eylə. Ey gözəl adlar sahibi, təslim olmayan qəlibdən, eşidilməyən duadan, acgöz nəfsdən sənə sığınırıq. Bizə nemətlərini artır, bizləri mükafatlandır. Bu nemətləri bizim övladlarımıza da bəxş eylə, ya Rab. Bu gözəl gündə, gözəl gecədə dinləyicilərimizə bərabər sənə dualar etdik. Biz inanırıq ki, sən dualarımızı qəbul etməklə bizləri sevindirəcəksən. Sənə şükürlər olsun, ey Rəbbimiz. Amin.